Uşaqlar, iyon rabitəsini izah edirəm bu günləri. Metal və qeyri-metal atomları qarşılıqlı təsirdə olduqda qeyri-metalın elektron mənfiliyi çox olduğu üçün elektron mənfilik nədir? Elektronu özünə çəkmə qabiliyyəti. Çox olduğu üçün metalın elektronlarını tamamilə özünə doğru çəkir. Bu zaman qeyri-metal atomu mənfi yüklü iyona, metal atomu isə müsbət yüklü iyona. Mənfi yüklü iyona nə deyirlər? Anion. Müsbət yüklü iyona isə nə deyirlər? Katyon. Katyona çevrilir. Əks yüklü iyonlar bir-birini cəzb edir və onlar arasında rabitə əmələ gəlir. Bu rabitəyə iyon rabitəsi deyilir. Yəni bir sözlə iyon rabitə metalla qeyri-metal arasında yaranan rabitədir. İyon rabitənin deməli tərifini başqa cürdə deyirik ki, elektromənfiliyi bir-birindən kəskin fərqlənən. Bu nə deməkdir? Axı qeyri-metallar elektron mənfidir, metalların elektron mənfiliyi isə daha azdır. Ona görə elektron mənfiliyi bir-birindən kəskin fərqlənən element atomları arasında yaranan rabitəyə iyon rabitəsi deyilir. Bu zaman elektron keçidi tam baş verir. Yəni metaldan elektron qeyri-metala tamamilə nədir? Keçir. Məsələn, kalium 2S, magnezium xlorid, alüminium xlorid, sonra kalsium hidrit, natrium bromid, sink florid, dəmir 3 xlorid. Bu maddələrdə metalla qeyri-metal arasında yalnız iyon rabitəsi var. Məsələn, kükürtlə yazsam kükürt, kalium, kalium. 2 dənə iyon rabitəsi var. Sonra magnezium xloru yazsam magneziumun valenti 2-dir. Xlor, xlor. 2 iyon rabitəsi var. Alüminiumla yazsam alüminiumun valenti 3-dür. 1, 2, 3 dənə iyon rabitəsi var. Kalsium hidridi yazsam hidrogenindən 2 dənə xətt çıxır. Belə kalsiumdan 2 xətt çıxır, hidrogenindən 1, 2 dənə nə var? İyon rabitəsi var. Natrium bromiddə 1 dənə iyon rabitəsi var. Sink floriddə sinkin valenti 2-dir. Florun birini sağdan yazaq, birini də soldan. 2 dənə nə var? İyon rabitəsi var. Dəmir xlorüşdə dəmirin valenti 3-dür. 3 dənə xətt çıxır. Xlor, xlor, xlor. 3 dənə nə var? İyon rabitəsi əmələ gəlir. İyon rabitəsində elektron mənfiliklər bir-birindən kəskin fərqləndiyinə görə sanki atomlar bir-birini tutub saxlayır. Davamlı olurlar da, yəni belə deyək, davamlı olur. Məsələn, burada da bir tapşırıq veribdir. X xlordan Z xlor istiqamətinə iyon rabitəsinin davamlılığı artır. Necə yadımızda saxlayırıq? Davamlılıq yuxarıdan aşağıya doğru gəldikcə qrup daxilində artır. Məsələn, biri var litium xlorid, xlor, natrium xlor, tutaq ki, kalium xlor, bir də rubidium xlor. Yuxarıdan aşağıya doğru gəldikcə metallıq qabiliyyəti yüksəlir, radius artır. Harda ki, iyon rabitədə radius, metalın radiusu böyükdür, orada iyon rabitəsi daha davamlıdır. Yəni, belə deyək, rubidium xloridin davamlığı litium xloridin davamlığından çoxdur iyon rabitəsinə görə. Burada da yazıb ki, atomun radiusu böyük olduğundan radius artır. Yəni ki, harda radius çoxdursa, orada iyon rabitəsi daha davamlı olur. Biz də bilirik ki, qrup üzrə yuxarıdan aşağı gəlsə radius artır. Rubidiumun radiusu daha böyükdür. Daha böyüksə onun iyon rabitəsi də daha davamlıdır. Sonra burada tərkibində metal atomu ilə yanaşı ən azı 2 müxtəlif qeyri-metal atomu olan birləşmələrdə var. Bunlarda həm iyon rabitə, həm də nədir? Kovalent rabitə var. İndi bunlara baxaq. Tutaq ki, natrium OH verilibdir. Natrium OH. Baxın uşaqlar, bu metalla qeyri-metal arasında olan iyondur. Amma bu qeyri-metalla qeyri-metal arasında olan kovalentdir. Kovalent. Özdə bu polyar, yəni müxtəlif qeyri-metal atomlar arasında. Məsələn, buradan uzaqlaşmamış kalsium OH-a da aid misal deyək. Məsələn, kalsium 2 dənə OH-ı var. Baxın, bu iyondur. Bu iyon, metalla qeyri-metal arasındadır. Bu da iyondur. Ancaq bu kovalentdir.
Bu kovalentdir. Məsələn, alüminium OH-a baxaq. Alüminium 3 dənə OH var. Yəni əsaslar üçün deyirəm. 3 dənə iyon var. Bu da, bu da, bu da. Bu da üçü də iyondur. İyon. Amma bu rabitə qeyri-metal arasında olan 3 dənə burada nə var? Kovalent rabitə var. Sonra gəldik digərinə. Məsələn, kalium 2 SO4-də. Belə kalium deyirəm, natrium 2 SO4-də. İyon rabitənin sayını tapmaq üçün metalın sayını həmişə valent ilə vur. 2-dir, eləmi? 2-ni vuracam 1-ə. 2 iyon var. Bu birləşmədə kovalenti tapmaq üçün mərkəzi atomun valenti neçədə? 6 kükürdür. 1-i vururam 6-ya. 6 dənə də nə var? Kovalent rabitə var. Bunu açıq şəkildə də yaza bilərik. Məsələn, bu sulfat turşusudur, eləmi? Mərkəzi atomu yazıram. Sulfat turşusu neçə əsaslı turşudur? 2 əsaslı. Əsaslığı bildirən, yəni hidrogen oksigen vasitəsilə birləşməlidir. Oksigenləri yazıram. Lap hidrogenləri də yazım yerinə. Aha. 2 qat rabitə oksigen, yenə də oksigen. Gəlin baxaq, görək neçə kovalent var. Kovalent 1, 2, 3, 4, 5, 6 dənə kovalent var. İndi axı burada natrium əvəz eləyib hidrogeni. Yerinə natrium yazıram. Yerinə natrium yazdım. Baxın, natrium yazanda bu ikisi iyon oldu. 2 iyon oldu. İyon. Kovalent neçə oldu? 1, 2, 3, 4, 5, 6. Deməli, kükürtdən çıxan xətlərin sayı qədər 6 dənə nə var? Kovalent rabitə var. Kovalent. İndi kalium H karbonu 3-də hesablayaq. İyon rabitənin sayını necə tapıram? Metalın sayını valentinə vururam. Bir dənə iyon var. İndi kovalenti. Mərkəzi atomun valenti, karbonun valenti neçədir? 4. Bu H2 karbonu 3-ün qalıqıdır da. 3-ü 2-yə vururam 6, 6-dan 2-si çıxanda 4 valentlidir. 4-ün üstünə də hidrogenin sayını gəlirəm. Yəni, həmin o 4-ün üstünə də bir dənə hidrogenin sayını gəlirəm, 5 dənə kovalent var. Bunu yaza da bilərik. Məsələn, kalium H karbonu 3, bu karbonat turşusunun qalıqıdır. Əvvəlcə karbonat turşusunun quruluşunu yazım. Karbonu yazıram ortadan. 2 əsaslıdır, 2 dənə oksigen körpüsü yazıram. 2 qat rabitə yazıram. Hidrogenin biri qalıb, baxın, biri qalıbdır. Birində kalium əvəz edib. Bu iyondur. Artıq bu iyondur. İyon. İndi baxaq görək kovalent. 1, qeyri-metal. 2, 3, 4, 5 dənə nə var? Kovalent rabitə var. Burada da demişdik. Mərkəzi atomun valentinin üstünə həmin o hidrogenin sayını gəlməklə kovalent rabitənin sayını tapmış oluruq. Məsələn, indi kalium HS-də baxaq. Bu sulfid turşusudur. 2 əsaslı turşudur. Deməli, kükürdün hər tərəfinə bir hidrogen birləşməlidir. H2 olsa, bir hidrogen birləşib, hidrogenin birində nə əvəz eləyib? Kalium. Bu iyon rabitədir. İyon. Ancaq bu nədir? Kovalent rabitədir. Kovalent rabitədir. Sonra baxırıq nəyə? Natrium 2, natrium yox, H2PO4. Bunun quruluşuna baxaq. Deməli, uşaqlar, bu H3PO4-ün qalığıdır. Fosforu yazıram. Bu 3 əsaslı turşudur deyə 3 dənə oksigen körpüsü yazıram. Bu 3 oksigen körpüsünə 2 hidrogeni qalıb. Baxın, 2 hidrogeni qalıb. Hidrogenin biri natriumdan əvəz olunubdur. Bir də 4 dənə oksigenim vardı. 3-ünü yazmışam, biri də bu. Gəlin baxaqın görəyin neçə dənə kovalent, neçə dənə iyon. İyon bir dənədir. Metalla qeyri-metal arasında iyon, bir dənə iyon var. Bir iyon. Kovalentə baxaq. 1, 2,
Bu bura birləşdi belədir. 3, 4, 5, 6, 7. Deməli, burada necə tapırıq? İyonu tapmaq üçün metalın sayını vur valentinə. Bir dənə iyon var. İyon. Kovalenti tapmaq üçün mərkəzi atomun valenti H3PO4-də valenti neçədir? Gəl baxaq. 4-ü vurum 2-yə 8, 8-dən 3-ün çıxanda 5. 5 valentlidir. Valentin üstünə bax bu hidrogenin sayını gəlirəm. 7 kovalent oldu. Biz də burada 7 tapdıqmı? 1, 2, 3, 4, 5, 6, 7. Bir iyon 7 kovalent rabitə. Hərəsinə aid bir misal yazıram ki, müxtəlif maddələr veriləndə orada iyonu və kovalentin sayını tapmaq mümkün olsun. Sonra baxırıq burada kalyum, alüminium, SO4 2 dəfə. Nə dedik? Dedik metalın sayının valentinə vurmaqla kovalent rabitəni tapıram. Baxaq. Kalyumu 1-i 1-ə vuranda 1 iyon buradadır. 1-i 3-ə vuranda 3 dənə burada. Deməli 4 dənə iyon var. Kovalenti nətər tapıram? Mərkəzi atomun valenti neçədir? 6. 6-nı 2-yə vururam. 12 nə var? Kovalent rabitə var. Bunu açıq şəkildə də yaza bilərik. Açıq yazım. Məsələn, neçə dənə SO4 qalığı var? 2 dənə. Yazıram 2 dənə SO4 qalığın. 2 əsaslı turşuda 2 oksigen körpüsü. 2 qat oksigen, 2 qat oksigen. Sulfat turşusunu necə yazıram onu? Həmin turşunun quruluşudur da. 2 qat rabitə oksigen, oksigen. Burada oksigen, burada. 2 dənə idi. Bir dənə kalyum var. Kalyumu yazıram bura. Bir dənə də alüminium var. Alüminium valenti 3-dür deyə bunlar üçü birləşir. Baxın. İyon rabitənin biri bu, biri bu, biri bu, biri də bu. Bunlar iyondur. Yerdə qalan kovalentdir. Kovalentlərə baxaq. Kovalent rabitə. Bir kovalent bu. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 dənə də nə var? Kovalent rabitə var. Həmin açıq şəkildə yazıram. Həm də belə tapılma qaydası ilə deyirəm ki, hər ikisini biləsiniz. Sonra natrium 2O2 yazaq. Natrium 2O2 quruluşun natrium 2O2. Bu peroksiddir də. Peroksiddə oksigen atomları öz aralarında birləşir. Ona görə onlar oksid demirlər. Oksiddə oksigen atomu öz arasında birləşmir. Amma peroksiddə birləşir. Gəlin baxaq. Bax bu iyondur. Bu da iyondur. Həm də necə dedik? Metalın sayını vur valentinə. 2 iyon oldu. Düzdürmü? Kovalentə baxaq. Bax burada da bir dənə kovalent rabitə var. Özdə bu kovalent rabitə qeyri-polyardır. Qeyri-polyar. Niyə qeyri-polyardır? Ona görə ki, eyni element atomları arasında yaranıb. Digərinə baxaq, dəmir eski. Dəmir eski, baxın, quruluşu belə yazılır. Bax, bu iyondur. Bu da iyondur. 2 iyon var burada. 2 iyon. Ancaq kovalent bir dənə qeyri-polyar kovalent var. Qeyri-polyar. Yəni, eyni element atomlar arasında. İndi kalsiyum karbitə baxaq. Baxın, karbonun valenti 4 olmalıdır axı. 3 öz arasında, biri də kalsiyumla. Baxın burada uşaqlar. Deməli, bu iyondur. Ancaq bu kovalentdir. 3 dənə. Özdə qeyri-polyar kovalentdir. Eyni element atomlar arasında yaranıb deyə qeyri-polyar kovalentə aiddir. Bəzən uşaqlar bunu çaşır. Amma bilin ki, karbonla karbon arasında 3 qat rabitə var. Və bu 3 qat rabitə, üçü də qeyri-polyardır. Eyni element atom arasında. Amma metalla qeyri-metal arasında yaranan iyondur. 2 iyon var. 3 qeyri-polyar
kovalent var. Kovalent. Aha. Sonra burada məsələn dəmir eskidə yeri gəlmişkən bunu da deyim. Əgər bizdən soruşsa ki, karbonun oksidləşmə dərəcəsi neçədir? Baxaq görək, karbon digər elementdən özünə neçə elektron çəkib? Bir dənə. Ona görə bu -1-dir. Niyə bir dənə? Kalsiumun 2 elektronu var. Birini burada ortaya qoyub, birini də buradan. Birini bu karbon çəkir özünə, -1-dir. Birində digər karbon. Bu karbonla karbon arasında elektronu sürüşməsi, sağa sola getməsi baş vermir. Ona görə orada oksidləşmə dərəcəsinə aidiyyatı yoxdur. Oksidləşmə dərəcəsi şərikli olmalıdır. Elektronu verən, alan ayrı-ayrı element atomları olmalıdır. Öz arasında olmaz. Gəlin indi buna baxaq. Burada amma kalsium müsbət 2-dir. Çünki 2 elektron verib. Hərəsini bir karbona verib. Burada baxın, dəmir müsbət 2-dir. Çünki 2 elektronu rabitəyə sərf edib. Kükürt isə -1-dir. Çünki hər kükürt dəmirdən bir dənə elektron çəkib özünə. -1-dir. Amma hər ikisinin valenti, yəni kükürdündə, dəmirində valenti 2-dir. Valent deyəndə ondan çıxan xətlərə bax. Bax, dəmirdən 1, 2 xət. Kükürddən də 1, 2 xət. Gələk burada. Kalsium onsuz da sabit 2-dir. 2 valentlidir. Karbonun da sabit 4'tür. Bircə CO2 3 valentlidir. Baxın, karbondan 3 xət burada, biri də burada 4 valentlidir. Amma oksidləşmə dərəcələri nədir? Fərqlidir. Dedik ki, uşaqlar, iyon rabitəsi metalla qeyri-metal arasında yaranır. Ancaq amonyum olan birləşmələrdə, amonyum təkcə NH4 olan birləşmələrdə həm iyon, həm də kovalent olur. Məsələn, NH4OH-ı yazsam belə, NH4 OH. Baxın, bu NH4 ilə oksigen arasında olan iyondur. Bu istisna haldır. Metal olmasa da belə o iyon rabitə sayılır. Yəni, NH4 müsbət olur, OH da mənfi olur, iyonlar arasında yaranan rabitə olduğundan iyon rabitəsi adlanır. Metal olmasa da belə NH4 ilə oksigen arasında yaranan rabitə iyon rabitəsidir. Bu isə kovalent rabitədir. Bu kovalent. İndi əgər bizdən soruşsa ki, NH4OH-da neçə kovalent var? Bax, bir dənə kovalent budur, 4 dənə budur. 5 kovalent var, bir dənə də iyon var. Bax, bu 4 kovalentdir. Bir dənə bu kovalentdir. 4 bu, 1 bu. 5 dənə kovalent var. Bir dənə iyon var. NH4-ün sayı qədər iyon olur. Bunu yadınızda saxlayın. Məsələn, indi gəldik bura. Burada baxaq görək, 2 dənə NH4 varsa, burada NH4, 2 SO4'də. 2 NH4 varsa, 2 iyon var. 2 iyon var. 2 iyon. İyon. Kovalentə baxanda 2-ni 4-ə vururam. 8. Üstünə gəlirəm. Kükürdün valenti 6-dır. Axı 6-nı o da edir neçə? 14 kovalent rabitə. Sonra başqa birini yaza bilərik. Məsələn, NH4 2 NH4 3PO4 yazım. Baxın, burada 3 iyon, NH4'ün sayı qədər. 3 iyon. Kovalenti tapmaq üçün 3'ü vururam 4'ə, 12. Üstünə də 5'i gəlirim, 5 bunun valentidir. Eləyir neçə? 17 kovalent rabitə edir. Və yaxud da başqasını yazım. NH4 H2PO4. Bir dənə NH4 var. Bir iyon var. NH4'ün sayı qədər iyon olur. Kovalentin 4'ü burada. İkisi burada. Bayaq demişdim. 5'i də burada. 5'i də gəlirəm. Üstünə eləyir neçə? 11 dənə, demək 9, 11 kovalent rabitə də burada olur. Sonra başqa birində yazaq. NH4 2H PO4. 2 iyon.
Kovalente baxın. 2-ni vurum 4-ə, 8-i burada. Üstünə 1-i gəlim, 1 hidrogenin sayıdır. Bir də 5-i gəlim üstünə. 5, 6. Deməli 6 bu da elir 14 nə olur? Kovalent rabitə olur. Burada deməli bizə test veribdi. İyon rabitəsi, kovalent rabitə, həm iyon, həm də kovalent rabitə. Baxırıq suya. Suda deməli metal yoxdur, yalnız kovalent rabitə. 1 gəldi bura. Sonra 2-yə baxırıq. Bir metaldır, bir qeyri-metal. Yalnız iyon rabitə. Sonra 3-ə baxırıq. Burada metal var. 2-dən çox qeyri-metal varsa, onda orada həm iyon var, həm kovalent var. 3-ü yazırıq bura. Həm iyon, həm kovalent. 4-ə baxırıq. NH4-ü görən kimi bilin burada iyon da var, kovalent da var. 4 də gəldi bura. Sonra 5-ə baxırıq. Metal var, qeyri-metal var. Yəni müxtəlif qeyri-metallar var. Həm iyondur, həm də kovalent. Deməli bunu yazırıq bura. Sonra 6-ya baxırıq. Metaldır, bir də qeyri-metal, iyon yazırıq bura. Sonra 7. 7-də kovalent da var, iyon da var. 7-ni buraya yazırıq. Sonra 8-də hamısı qeyri-metallardan ibarətdir deyə yalnız kovalent rabitədir. 8-i buraya yazırıq. 9-da iyon da var, kovalent da var. 9 buraya gəlir. Sonra 10'da deməli yalnız iyon rabitəsi var. 10 gəlir bura. Sonra 11-də yalnız kovalent rabitə var. Gəlir bura. Çünki qeyri-metaldır. 12-də metalla qeyri-metal arasında da yalnız iyon rabitəsi var. Gəldi bura. Burada qeyri-metallardır hamısı. Yalnız kovalent rabitədir. Bura gəlir. Bu da qeyri-metaldır. Yalnız kovalent rabitədir. Gəldi bura. Burada iyon da var, kovalent da var. Çünki kalium, oksigen, bu iyondur, bu kovalentdir. Deməli, həm iyon, həm də kovalent 15 gəlir bura. Sonra natrium oksiddə də yalnız iyon rabitəsi var. 16 da gəlir bura. Deməli, bu da belə. Dərsdə verilməyib, əlavə olaraq bir şey də nəzərinizə çatdırım ki, 3 dənə turşu var ki, HNO3, H3PO3, yəni bu nitrat, bu fosfit, bir də H3PO2, hipofosfit. Bu 3 turşuda kovalent rabitənin sayı atomun cəminə bərabərdir. Məsələn, mən sizdən soruşsam ki, kalsium NO3-də neçə kovalent rabitə var? Atom bax gör neçədir? 3 bu, 1 də bu, 4. 4-ü vurarsan 2-yə 8 dənə kovalent rabitə var. Və yaxud da soruşsam ki, kalsium bu 3 yazılmasına baxmayaraq bilirik ki, 2 valentlidir də. H2PO3 bir hidrogen çıxıb deyə bu 1 valentlidir. Bunu mötərizəyə alıb 2 yazıram. Soruşsam ki, neçə kovalent rabitə var? İçəridəki atomu topla. 3, 1 də bu 4, 2 də bu 6. 6-nı 2-yə 12 kovalent rabitə var. Yəni bu 3-ünə aiddir. Başqası heç birinə aid deyil. Atomu topla, vur sayına. Məsələn, burada yazır natrium, bu 1 valentli də 1 əsaslı turşudur. Bir hidrogeni çıxır, yerdə qalır. H2PO2. Soruşsam neçə kovalent rabitə var? 2 bu, 1 də bu, 3, 2 də bu, 5 dənə kovalent rabitə var. Yəni atomun cəminə bərabərdir.